Ama bizim özümüze ait de bir sıra vacip meseleler var. Misal üçün turizm agentliğinin işgaldan azad edilen ərazilərdə həyata keçirdiyi layihələrdən istəyərdim indi danışaq. Çünki ərazinin işgaldan azad olunmuş ərazilərdən söhbət gedir. Turizm potensialı çox böyükdür. Demək olar ki, müxtəlif turizm istiqamətlərini həmin yerlərdə inkişaf elətdirmək olar. Hazırda birbaşa bağlantıda Nuraniyə İbrahimli bizim suallarımızı cavablandıracaq. Nuraniyə, hər vaxtın xeyir. Biz baxsaq, Qarabağ böyük turizm potensialına malikdir. Elə təkcə Şuşanın özündə, yəni gördüyümüz qədərilə bu xeyli formada özünü göstərir. Turizm agentliyi bu sahədə hansı layihələri həyata keçirib? Buyur, səndən eşidək. Bir daha hoş gördük Vəfa və Rəhman sizi. Bugün Turizm Agentliyinin açıqlamaları oldu və həmin açıqlamalarda pandemiyadan sonra turizmin 50%-nin bərpa edildiyi bildirildi və eyni zamanda turizmin 2019-cu ildəki son rekord göstəricilərinə qayıtmağın əsas hədəf olduğu bildirildi. Daha sonra turizmin daha tez bərpa olunan sahə olduğu üçün bu yöndə aparılan dəqiq işlərin bir nəticə verəcəyini, tez bir zamanda nəticə verəcəyi bildirdi və eyni zamanda ən önəmli məsələ işğaldan azad olunan ərazilərdəki turizm məsələlərinə toxunuldu ki, həmin ərazilərdə də Azərbaycanın digər ərazilərində, digər güşələrində olduğu kimi turizm komplekslərinin tikilməsi nəzərdə tutulub. Hansı turizm kompleksləridir bu, neçə il müddətinin yekunlaşdırılması gözlənilir, nə kimi proqnozlar var, elə istəyirəm Dövlət Turizm Agentliyinin sektor müdiri Günar Mustafayeva bizə məlumat versin. Günar xanım, xoş gördük sizi. Hansı komplekslərdən söhbət gedir və biz nə zaman onları görəcəyik ki, artıq işlər tamamlanıb? Qarabağın və Şərqi Zəngəzurun turizm potensialının qiymətləndirilməsi üçün artıq xeyli müddətdir başlanılıb və bu potensialın qiymətləndirilməsi fonunda müxtəlif layihələr və konsepsiya sənədləri hazırlanıb. Həmin konsepsiya sənədlərindən biri üzərində demək olar ki, biz Suqovuşan turizm kompleksinin hazırlıq işlərini başa çatdırmağı üzrəyik. Bu Suqovuşanda, Suqovuşan su anbarı ətrafında rekreasiya və turizm xidmətlərinin yaradılması nəzərdə tutan bir turizm kompleksidir. Bildiyiniz kimi Suqovuşan qərb bölgəsi üzrə əsas şəhərlərə yaxınlığı ilə seçilir. Ölkəmizin ikinci böyük şəhəri olan Gəncəyə yaxınlığına seçilir. Həmçinin digər bir turizm mərkəzi Naftalana da yaxındır. Və biz fikirləşirik ki, Suqovuşanda yaradılan turizm mərkəzi həm Gəncədən, həm Naftalandan xeyli sayda daxili turistləri ilk növbədə qəbul eləmək gücündə olacaq. Bundan əlavə Qarabağda digər ərazilərdir. Xocavənd, Cəbrayıl, Zəngilan, Qubadlı, Kəlbəcər, Şuşa, Daşaltı və Tux kimi ərazilərin turizm inkişaf konsepsiyaları hazırlanıb ki, onların da əsasında gələcəkdə yeni turizm komplekslərinin inşa edilməsi nəzərdə tutulur. Çox sağ olun, təşəkkür edirik. Və onu da qeyd eləmək istəyirəm ki, ərazilərin indi ilk olaraq minalardan təmizlənməsi və orada infrastruktur işləri davam elətdirilir və həmin işlərin 2 il müddətinə tamamlandıqdan sonra bu turizm komplekslərində işlərin başlanılacağı gözlənilir. Elə Günar xanımın da qeyd elədiyi həmin komplekslərdə və ümumiyyətlə 2025-ci ilə qədər əraziyə həm yerli, həm də xarici olmaqla 1 milyona yaxın turistin səfər edilməsi də proqnozlaşdırılır. Hələlik çatdıracaqlarımız bu qədərdir. Sözü ötürürük sizə. Təşəkkürlər Nuraniyə, minnətdarıq. Bəli, biz turizm potensialı böyük olan Qarabağda bugünə qədər həyata keçirilən turizm layihələri ilə bağlı və yaxud planlaşdırılan layihələrlə bağlı məlumat verdik. Davam edək.